klubunun Çempionlar Ligasının qrup mərhələsində keçiriləcək oyunlarına çox böyük maraq var. Belə ki, artıq beynəlxalq bilet satışı saytları biletlərin satışını həyata keçirməkdədir. Maraqlıdır ki, Qarabağın bütün oyunlarına beynəlxalq bilet satışı saytlarında satılan biletlər baha olsa da, Atletico Madrid ilə keçirilən oyunlarına biletlərin qiymətləri biz azərbaycanlılar üçün fantastik hesab ediləcək həddədir. Məsələn, əgər siz www.viagogo.de saytında Qarabağın Atletico Madrid ilə oyununa bilet əldə etmək istəyirsinizsə, onda ən ucuz bilet üçün 467 avro ödəməlisiniz. Lakin, daha yaxşı yerdən oyunu izləmək üçün 532 avro ödəniş etmək tələb olunur. Yəni, 2 nəfər İspaniyadan gəlib Bakıda oyunları izləmək istəsə, qeyd edək ki, belə azarkeşlərin sayı minlərlə ola bilər, ancaq bilet almağa 1000 avrodan artıq pul ödəmək lazım gələcək. Lakin bu hələ son deyil. Yəni, siz Atletico ilə oktyabrın 31-də keçiriləcək oyunu Madriddə izləmək istəsəniz, bunun üçün ən ucuz bilet 72 avrodan başlayır. Amma stadionun müxtəlif sektorlarında 100 avroya, 200 avroya, 300 avroya, 500 avroya biletlər var. Lakin bizi şoka sala biləcək qiymət VIP yerlərə görə təqdim olunan bilet qiymətləridir. Belə ki, VIP lojada Atletico Madrid Qarabağ Ağdam biletinin qiyməti nə az nə çox düz 3000 avrodur. Üç nəfər dostunuzla birlikdə VIP lojadan oyun izləmək fikrinə düşsəniz, 9000 avro Azərbaycan manatı ilə 18000 manat pul ödəməlisiniz. Bu fantastik baha qiymətli stadionlarda amansız futbol mübarizəsində Can Qarabağa ancaq və ancaq uğurlar arzulayırıq. Avropada yaşayan həmvətənlərimiz Can Qarabağ fan klubuna üzv olun və Qarabağımıza birlikdə dəstək olun.